Ölkəmizdə qeyri-neft sektorunun inkişafına töhfə verən Azersun Holding şirkəti qida sənayesinin inkişafında əldə etdiyi nailiyyətlərə görə İqtisadiyyat və Sənaye Nazirliyi tərəfindən mükafatla təltif edilir. Mükafat 21-ci əsrdə sənayeləşmə, sənaye siyasətində əsas trendlər, müasir yanaşma və təcrübələr Beynəlxalq Sənaye Konferansı çərçivəsində təqdim edilib. Azersun Holdinga məxsus Bakı Qida və Yağ Fabriki İqtisadiyyat və Sənaye Nazirliyi tərəfindən çox yüksək qiymətləndirilib. Əvvəlcədən Azərbaycana dışarıdan gələn məhsullar var idi. Şimdi biz fəxr edirik ki, artıq Azərbaycanda istihsal etdiyimiz malları dünyanın ən qabaqcıl şirkətlərinin markalarıyla da istihsal edə bilirik və onlar bizə İnanırlar, öz markalarını bize tavşırırlar ki bizim zavodlarımızda istihdam olunsun. Bu Azerbaycan'ın gücüdür. Azerbaycan halkının yaratmış olduğu güçtür. Bu Cenab-ı Prezidentimizin bize göstermiş olduğu istikametlerde elde edilmiş nailiyetlerdir. Bunlarla da çok fehredirik. Qeyd edək ki, bu müəssisədə istehsal olunan zeytun bağları, supersun, final, möcüzə yağları və digər məhsullar ölkəmizdə olduğu kimi xarici bazarlarda da istehlakçılar tərəfindən çox yüksək qiymətləndirilir. Bu milli markalarımızın ölkəmizin hüdudlarından kənarda da bəyənilməsi isə ilk növbədə yüksək keyfiyyət və rəqabətə davamlılığın göstəricisidir. Bu